Ermənilərin Hadrutda təxribat törətdiyi təsdiqlənib. Erməni silahlı birləşmələrinin Hadruz istiqamətində törətdiyi təxribat zamanı düşmənin 3 hərbçisi yaralanıb. Xarici informasiya agentliklərinə istinadla xəbər veririk ki, dekabrın 11-i saat 20:40 radələrində Hadrut ərazisində atışma olub. Atışmada 3 erməni hərbçisi yaralanıb. Xatırladaq ki, dünən sosial şəbəkədə erməni təxribatı nəticəsində Azərbaycanın bir hərbi qulluqçusunun yaralandığı haqqında məlumat yayılıb.